Hiss olunur ki, Rusiya bəyan etdiyi kimi yaxın zaman çərçivəsində ən azından bərabərliyi təmin etmək üçün paytaxt Moskvada üç tərəfli bir görüş, ən azından Xarici İşlər Nazirləri səviyyəsində görüş təmin etmək istəyir. Və situasiyanı yumuşatmaq üçün bu cür açıqlamalara ehtiyac yaranıb ki, bu kontekstdə Azərbaycanın Rusiyadakı səfiri ilə görüş təşkil edilib. Ancaq 15 iyul Xarici İşlər Nazirliyinin verdiyi bəyanata diqqət edərsinizsə, bu birbaşa Azərbaycanın ərazi bütövlüyü, təkcə ərazi bütövlüyü deyil, suverenliyinə həqarət, müəyyən hadisələrin, özü də legitim hadisələrin göz ardı edilməsi hadisəsini biz müşahidə etmişik. Yəni bu birbaşa həmin bəyanatda təsbit olunur. Ayrıca açıqca bildirilir ki, Ermənistan Başnaziri Nikol Paşinyanın Qarabağ daxil Azərbaycanın ərazi bütövlüyü tanımasından sonra yeni bir status quo yaranıb. Rusiyanın iddiasıdır. Kimlərsə bəyanatı yaxşı oxumayıbsa, yenidən mən xahiş edərdim bir də oxusunlar. Rusiya rəhbərliyi daxil. Yeni status quo-nun yaranmasından gedir söhbət. Bu nə deməkdir? Bu deməkdir ki, Nikol Paşinyan əgər Qarabağı Azərbaycanın daxili hissəsi kimi tanımasaydı, biz bu prosesi, yəni Qarabağ məsələsini 10 illərlə uzada bilərdik. Sizin niyyətiniz nədir? Əgər sizin prezidentiniz Azərbaycanın Qarabağ daxil ərazi bütövlüyünü tanıdığını bəyan etməyib, ona görə də bu bəyanət əlbəttə ki, Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə həqarət bir bəyanatdır. Və düşünürəm ki, bundan sonra sülh prosesinə Rusiyanın bir vasitəçi olaraq töhvə verəcəyini düşünmək bu özünü aldatmaqdan başqa bir şey olmazdı. Ayrıca Rusiyanı bugün prosesdə qıcıqlandıracaq məqam nədən ibarətdir? Rusiya artıq prosesdə demək olar ki, oyundan kənar vəziyyətə salınır. Sərhədlərin müəyyənləşməsi prosesində siz Rusiyanı görürsünüz. Doğrudur, Rusiyada Ermənistan kimi sərhədlərin delimitasiya və demarkasiyasını 1975-ci il xəritələri əsasında müəyyənləşməsinin tərəfdarı kimi çıxış edir. Ancaq burada Azərbaycanı qane etməyən bəzi məqamlar var. Eyni zamanda kommunikasiyaların açılması məsələsi Rusiyanın prosesdə iştirakını gücləndirən amillərdən ibarətdir ki, burada da Ermənistan demək olar ki, Rusiyanı prosesdən tədricən uzaqlaşdırmağa yönəlik siyasət yürüdür. Yəni bugün Zəngəzur dəhlizinin açılması məsələsi Azərbaycan-Ermənistan deyil, Rusiya-Ermənistan probleminə çevrilir. Ermənistan bir mənalı bəyan edir ki, bu yola kommunikasiya açıldığı təqdirdə qarşılıqlılıq, yurisdiksiya və suverenlik prinsipi çərçivəsində nəzarət olunacaq ki, bu da Ermənistan dövlətinin dövlət strukturlarının nəzarəti anlamına gəlir. Ancaq Rusiya bu kontekstdə hər şeyi yenidən 10 noyabr sənədi çərçivəsinə salmaq istəyir. Məhz buna görə fikir verirsinizsə, 15 iyul bəyanatında Azərbaycan bir növ təhdid olunur ki, təcili olaraq Laçın dəhlizi açılmalı və maniyyəsiz keçid təmin olunmalıdır. Bu niyə tələb olunur? Çünki bu məsələdə 10 noyabr sənədində göstərilib. Ancaq bir də ritorik sual yaranır. Qarabağ probleminin həlli üçün açar məsələ 10 noyabr sənədinin 4-cü müddəasıdır. Sual olunur, Rusiya artıq 3 ilə yaxınlaşıb, niyə bu müddəanın yerinə yetirilməsini nəinki təmin etmir? Əksinə, hərbi cəhətdən silah, sursat, təhcizat baxımından bütün logistik dəstəyi erməni terror qruplaşmasına təmin etməyə davam edir. Məgər bu sənədin pozulması deyil. Yəni, Rusiya artıq açığı Qarabağda sülh prosesinə töhvə verən tərəfdən sülh prosesinə ən böyük əngəl olan tərəfə çevrilir. Ona görə də belə bir tərəflə
Moskvada hər hansı bir görüş və sülh müqaviləsini, razılaşmasını təmin etmək mümkündürmü? Sadəcə olaraq protokol xatirinə belə bir görüş təmin eləmək olar və ən azından son Avrasiya İttifaqı forumu çərçivəsində Azərbaycan, Ermənistan, Rusiya üçtərəfli görüşünü xatırlar. Son görüş cəmi 15 dəqiqə davam etdi. Bunu kim etdi? Niyə görə alınmadı? Çünki Ermənistan istəmədi. Buyurun Ermənistanı cəzalandırın. Niyə cəzalandırmırsınız? Ritorik sualdır, ancaq cavab yoxdur. Natiq Bey, sizinlə müzakirəmizi davam etdirəcəyik, amma az öncə də dediyim kimi Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu və Rusiyanın Xarici İşlər Nazirinin müavini arasında danışıqlar aparılıb və bir hissəsini tamaşaçıların diqqətinə çatdırmışdım. Digər hissəni də istəyərdim ki, təqdim edək və ölkənin səfiri Rusiya sülh məramlı kontingentinin fəaliyyətinə də toxunub, vurğulayıb ki, onun müşayiəti ilə ermənilər tərəfindən gizli dağ yolları ilə Xankəndinə müəyyən olmayan mallar daşınır və oradakı məktəb hərbi təlimlər keçirilir ki, bunlar da Azərbaycanda haqlı olaraq narazılığa səbəb olur və Rusiya-Azərbaycan münasibətlərinə kölgə salır. Polad Bülbüloğlu onu da həmkarının diqqətinə çatdırıb ki, iyulun 14-də Şuşada olarkən orada ateşkəsin pozulduğunun da şahidi olub. Eyni zamanda səfir Rusiya mətbuatında Azərbaycanın ərazi bütövlüyü ilə bağlı səslənən qərəzli fikirlərin də cəmiyyətimizdə, o cümlədən politoloq və ekspertlər arasında mənfi reaksiya doğurduğunu bildirib. Polad Bülbüloğlu Xankəndində Ruben Vardanyanın təxribat xarakterli fəaliyyətindən də bəhs eləyib, onun mövcud vəziyyətin normallaşmasına əngəllər törətdiyini vurğulayıb, cəmiyyətimizdə onun məhz Rusiya tərəfindən Xankəndinə göndərildiyi fikrinin formalaşdığını da açıqlayıb və sülh müqaviləsinin Prezident İlham Əliyevin təşəbbüsü olduğunu deyən Azərbaycanın səfiri ölkəmiz üçün danışıqların harda aparılmasının əhəmiyyət kəsb etmədiyini, əsas məsələnin danışıqların davam etməsi və konkret nəticənin əldə edilməsinin olduğunu vurğulayıb və hazırda işğaldan azad edilmiş ərazilərimizdə aparılan geniş təmir bərpa işləri haqqında da danışıb.